İnsanın içi dolu olanda, dərdi olanda, ya sevincini paylaşmaq istəyəndə kimə üz tutur? Ən yaxın bildiyinə. Amma elə şeylər var ki, heç kimə danışmaq olmur, dərdini anlatmaq olmur. Çünki ya başa düşməyəcək, ya da heç nə edə bilməyəcək. Bax, onda dua var. Dua bəndənin Rəbbi ilə təkbətək danışmasıdır. Elə bu bir söhbətdir ki, heç bir dilə ehtiyac yoxdur. Bəzən göz yaşların sənin üçün dua olur. Bəzən qəlbində keçirdiyin bir ya Rəbb kifayətdir. Allah duanı eşidəndir. Bəzən dərhal cavab verir, bəzən səbr etməlisən, bəzən də sənə daha yaxşısını verir. Amma heç vaxt boş çevirmir. Sadəcə biz tez bezirik, dua etməyə tənbəllik edirik. Halbuki dua bir gücdür. Dua insana arxayınlıq verir. Bilirsən ki, sən tək deyilsən. Sənin yanında Rəbbin var. Hər şeyə gücü çatan bir Rəbb var. Sən ona əl açırsan, o da sənin üçün bir bağlı qapı açır. Gəlin dua etməyə vərdiş eləyək. Hər zaman Allahı çağıraq. Sevinəndə də, darıxanda da, qorxanda da, qəzəblənəndə də hətta Allahı çağıraq. Çünki dua ruhun nəfəsidir. Dua qəlbin rahatlığıdır. Dua Allahla olan bağımızdır.